Salam əziz şagirdlər, hörmətli binokul kanal izləyiciləri. Bu iki videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı fizikə yeni test toplusundan elektrik sahəsinə aid test tapşırıqlarının izahını təqdim etməkdə davam edəcəm. Elektrik sahəsi intensivliyi yüklü zərrəciklərin elektrostatik sahədə hərəkəti hissəsinə aid birinci test tapşırığı. 1, 2, 3, 4, 5 bunlar ardıcıl nəzəri hissəylə bağlıdır. Adətən nəzəri hissəyə aid test tapşırığının izahını vermirəm, çünki kitablarda bunların izahları var. Ama birinci test olduğu için izahını verəcəm. Ədədi kimək elektrik sahəsinin verilmiş nöqtəsində vahid müsbət yükə təsir edən qüvvəyə bərabər olan fiziki kəmiyyət necə adlanır? Y bərabərdir F bölünsün Q. Bu cüsdən görünür ki, bu elektrik sahəsinin intensivliyi, yəni D variantıdır, düzgün cevab. Sonra baxaq 6 nömrəli test tapşırığına. Hansı şəkildə təsvir olmuş qüvvə xətləri bir cins elektrik sahəsinə uyğundur sualı qoyulub. Bir cins elektrik sahəsində elektrik sahəsinin qüvvə xətləri bir-birinə paralel və aralarındakı məsafələr bərabər olur. Bu da D variantında görürük. Sonra 8 nömrəli testə baxaq. 7 bundan eynidir. Deməli, verdiyim izahata görə 7 nömrəli test tapşırığının cavabını tapa bilərsiniz. 8. Nöqtəvi yükün elektrik sahəsinin intensivliyinin modulunun yükdən olan məsafədən asılı qrafiki hansıdır? Deməli, Y'nin R'dən asılı. Nöqtəvi yükün Y intensivlik düzü Y bərabərdir. K vurulsun, Q0 bölünsün, R kvadratıdır. Göründüyü kimi, intensivlik R kvadratına ters mütür. Yəni, qraf ki, hiperbola əyrisi olmalıdır. Bu da doğru cevap Y variantında görürsünüz. Sonra 10 nömrəli test tapışırıqı. Elektrik sahəsi qüvvə xətlərinin mənzərəsinə görə A və B kürəciklərinin yüklərinin işarəsini təyin edin sualı qoyulub. Bilməlisiniz ki, yenə nəzəri hissədən elektrik sahəsi qüvvə xətləri müsbət yüklərdə başlayır, mənfi yüklərdə qurtarır. Başlanğıcı və sonu var elektrostatik sahənin qüvvə xətlərinin. Burada da şəklə baxanda görürsünüz ki, mən çəkdiyimlə eynidir. Onda deməli, A yükü müsbətdir, B yükü isə mənfidir. Bunu da görürük biz B variantında. 11 buna uyğun 12 nömrəli testə baxaq. 11-də şifahi deyim ki, deməli, 11 nömrəli testin bu hər ikisi mənfidir. Çünki elektrik sahə qüvvə xətləri görürüz ki, yükə tələb yönəb, yəni yükə daxil olur. Yəni 11A variantı olacaq. 12 nömrəli. Hansı nöqtədə sahənin yekun intensivliyin qiyməti sıfırdır? Biz 10 nömrəli test tapşırığında dedik ki, müsbət yüklərdə başlayır elektrik sahə qüvvə xətləri, mənfi yüklərdə qurtarır. Müsbət 2 Q yüküdür. Bu da müsbət 2 Q yüküdür. Yüklər, deməli, işarələr eynidir. Qiymət modulca da eyni. Onda sahənin yekun qiymətinin sıfır olması üçün müsbət yükün, bu birinci deyək buna, bu yükün, bu A nöqtəsində yaratdığı sahənin intensiv vektoru belə yönəlir. Bu ikinci yükün həmin A nöqtəsində yaratdığı intensiv belə, yəni müsbət yükdən çıxdığı üçün bu A nöqtəsində sahə intensiv vektor belə yönəlir. Demək, hər ikisi müsbət, yəni eyni adlı yüklər olduğundan, eyni işarə yüklər olduğundan bu ortadakı nöqtədə onların yaratdığı intensiv vektor bir-birinin əksinə yönəlir. Və bunlar modulca da bərabər olduğundan bu nöqtə hər iki yükdən bərabər uzaqlıqda olmalıdır. İndi biz testimizə qayıtsaq, görür ki, N nöqtəsi, N nöqtəsi, bu nöqtə hər iki yükdən iki vahid məsafədədir. Və burada bir-birinin əksinə yönəldiyindən
onların yarattığı sahenin tensiblikleri yekün sahenin tensibi sıfır olacak. Yani 12 nömerli testin cevabı N, yani Y variantı. 14 nömerli teste bakaq. Çünkü 13 bundan eynidir. Nöqtəvi yükün özündən R məsafədə yarattığı elektrik sahəsinin intensiv modu Y olarsa, 3R məsafəsində nəyə bərabər? Mən nöqtəvi yükün Y intensivlik düzü K vurulsun, Q 0 bölünsün R kvadrat. Yəni, məsafə 2 dəfə artarsa, intensivlik 4 dəfə azalar. 14 nömrəli testdə isə məsafə 3 dəfə artıb. Ona görə də yekun sahənin tensibliyi 9 dəfə azalacaq. Ona görə də 14B. 15-16, bunlar həm şifahid deyə bilərik, həm də asan test tapışılır, onlara izahat vermirik. 18 nömrəli testə baxaq. İntensivli 2 kilovolt bölünsün metr olan bir cins elektrik sahəsində 8 mikrokulon nöqtəvi yükə təsir edən qüvvəni hesablayın. F bərabərdir QY düzünə hesablanır. Yüklü zərəciyə göstərən təsir qüvvəsi. Q verilib 8 mikro. Mikro 10 üstü mənfi 6'dır bildiğiniz kimi. Y intensivliği 2 kilovolt olan kilo 10 üstü 3 yazılır. 8'i 2'ye vururuq 16. Vurusun 10 üstü mənfi 3 eləyər. Newton 16 vurulsun, 10 üstü mənfi 3 Newton, bu da 16 milli Newton deməkdir. Dərsini göstərək güvəni, 18 nömrəli testin cavabı olacaq deməli D variantı. Sonra 19 buna uyğun, 20 buna uyğun, 21 nömrəli test. Nöqtəvi yük elektrik sahəsinin tensi bu yükün miqdarından asılıq grafiki hansıdır? Y bərabərdir, yəni düzdür yazsaq, Q 0 bölünsün R kvadrat. Y bu sahəni yaradan yükün miqdarı ilə düz mütənasibdir. Amma sahəyə gətirmiş sınaq yükün miqdarından asılı deyil. Bunları qarışdırmaq olmaz. Ona görə 21 nömrəli testin cavabı olacaq C variantı. Sonra 22 nömrəli testə baxaq. Bir cins elektrik sahəsində hərəkət edən elektrona sahə tərəfindən təsir edən qüvvənin istiqamətini göstərin. Deməli, Y intensivlik vektoru müsbət yükə təsir göstərən qüvvə istiqamətində yönəlir. Deməli, bu Y intensivlik vektorudursa, bu da müsbət yüksə, buna təsir göstərən F qüvvə də belə yönəlir. Deməli, müsbət yükə təsir göstərən qüvvə ilə Y intensiv vektorları əksinə yönəlir. Amma 22 nömrəli test tapışına baxsaq, bizə deyir ki, elektrona sahə tərəfindən təsir göstərən qüvvə Y intensiv vektorun əksinə olmalıdır. Yəni, B variantı. 22 nömrəli testin cavabı B variantı. 23 nömrəli. Bir cins elektrik sahəsində hərəkətlə elektrona sahə tərəfindən təsir edən qüvvənin istiqamət elektronun sürət vektorunun istiqamətinin dəyişməsi heç də sahə tərəfindən ona təsir göstərən F bərabər QY qüvvəsinin istiqamətinin dəyişməsi demək deyil. Ona görə 22-də dediyimiz kimi 23-də də Y-nin əksinə yönələcək, yəni 23 nömrəli testin cavabı C variantı. 24-25 buna uyğundur. 26-ya baxaq. Elektrik sahəsinin intensivliyi 120 volt bölünsün metr olan nöqtəsində yerləşən Q sınaq yükünü 2Q sınaq yükü ilə əvəz etdikdə intensivlik nə qədər olar? Deməli, buna uyğun biz 21 nömrəli testdə qrafiki çıxardanda izahat verdik. Yəni, Y intensivlik, nöqtəvi yükün intensivliyi bu sahəni yaradan yükün miqdarı ilə düz mütənasibdir. Amma sahəyə gətirmiş sınaq yükündən asılı deyil. Ona görə elektrik sahəsi 120 volt bölünsün metr isə
kül sınav yükünü 2 kül sınav yüküne əvəz etdikdə intensivlik değişmez. Yenə 120 olacaq. Doğru cevap C variantı 26 nömrəli testdə. 27 buna uyğundur. 28 nömrəli testdə baxaq. 28 nömrəli test tapşırıb da nəzəri düzlər yaxşı bilən şagirdlər üçün çətin sayılmır. Kütləsi M, yükü Q olan zərəcik, intensivliyi Y olan bir cins elektrik sayəsində qüvvə xətləri istiqamətdə hərəkətə başlayır. T zaman müddətinin sonunda onun sürəti hansı ifadə ilə təyin olunur? Deməli, hərəkətə başlayır deyiksə, deməli, onun başlanan sürəti sıfırdır. Və sahəyə gətirilmiş yükə sahə tərəfindən F bərabər QY qüvvəsi təsir göstərir. Newton ikinci qanunu biz yazsa F bərabər MA. Burada F əvəzləyici qüvvədir, bilirik həmişə deyirik Newton ikinci qanunu F əvəzləyici qüvvədir. Burada da elektrostatik sahədə bu əvəzləyici qüvvə QY-yə bərabərdir. MA yazırıq. Buradan da biz A'nın düsturunu V çıxılsın, V0 bölünsün T olduğunu bilirik. Burada başlanış sürəti 0 olduğundan V bölünsün T olacaq təcil. Gətirib burada yerinə yazsaq, Q, Y bərabərdir, M, V bölünsün T. Buradan da V'ni alarıq biz, Q, Y, T bölünsün M. Q, Y, T bölünsün M. Doğru cavab A variantı olacaq 28 nömrəli testin. 29 nömrəli testə baxaq. Kütləsi M yükü Q olan zərəcik intensiv Y olan bir cins elektrik sahəsində qüvvə xətləri istiqaməti hərəkətə başlayır. Zərəcin yer dəyişməsi modulu S olduqda onun sahədə aldığı sürət hansı ifadənə təyin olunur? Yenə Newton ikinci qanunu biz Q, Y bərabər MA yazarıq. Deməli, bu test tapşırılığına uyğundur. Amma burada S verildiyi üçün biz A'nı S bərabərdir, V kvadratı çıxılsın, V0 kvadratı bölünsün 2A. Düzdür, burada proyeksiyalarla yaza bilərik. Mən çox vaxt fikir verirsiz izahlarda onları yazmıram. Amma bilməliyik ki, yer dəyişmə də, sürət də, təcil də vektorial kəmiyyətlərdir. İndi, yenə bayaqki testi olduğu kimi 28, V 0-0'dır. S, onda biz S bərabərdir, V kvadratı bölünsün 2A yazaq. Buradan A'nın yerinə biz A bərabərdir, V kvadratı bölünsün 2S yaza bilərik. Gətirib bunu Newton ikinci qanunda nəzərə alsaq, M A'nın yerinə yazırıq V kvadratı bölünsün 2S. Buradan da V kvadratı bərabərdir 2QYS bölünsün M. Buradan V'nin özünü tapsaq, V bərabərdir kvadrat kök altında 2QYS bölünsün M. Baxaq, görək, belə cavab varsa 2QYS bölünsün M B variantında görürük. İndi baxaq 30 nömrəli testdə. 30 nömrəli testdə şəkildən görürsünüz ki, nöqtəvi mənfi Q yükünü yaratdığı elektrik sahəsi A və B nöqtələrindəki intensivliyin moduna hansı münasibət doğrudur? Nöqtəvi yük, yəni intensivlik soruşulursa, yenə düzdür yazsaq, nöqtəvi yükün istəyir müsbət olsun, istəyir mənfi, düzdür, Y bölü K, Q 0 bölünsün, R kvar. Bunu Q 0 deyə yazırıq, bəzən Q deyə yazırıq, fərq eləməz, deyə bilərsiniz ki, mən sınav yükün olması. Yetər ki, nə yazdığınızı biləsiniz. Nöqtəvi yükün Q'südür bu. Deməli, görür ki, məsafənin kvadratında tərs mütənasibdir. B nöqtəsində və A nöqtəsində düzdürləri yazsaq, burada R kvadratından tərs mütənasib olun və yaxud da yazım mən Y, A bərabərdir K, Q, 0 bölünsün R, orada 2 R olan kvadratı 4 R kvadratıdır. B nöqtəsində isə K, Q, 0 R kvadratıdır.
Ondan bunları teref terefe bölsek veyahut da ki böyle yazalım. Bunun sureti mehrecini dörde vursak K-Q-0-4 R kvadratı vurulsun 4. Bu bizde buna beraberdir. Onda görürük ki B noktasında intensiflik 4 defa büyüktü. Yani Y A bölünsün Y B beraberdir 4'te 1 olar. Onda Y B beraber 4 Y A. Yani B beraberdir 4 Y A. O da 30'da Y variantı. Növbəti test burada farklı test olduğunu hem şimdilik tek cüt demeden izahat veririk. Ama farklı testler. Hansı halda kvadratın merkezinde elektrostatik sahanın intensivliği sıfıra beraberdir? Birinci onu bilmeliyik ki yekun sahaya intensivliğin sıfır olması için orada onlar birbirinin əksinə yönelmelidir. Şimdi burada onda onlar eyni işareli olmalı. Fikrim burada C variantında burada müsbət Q2 bu tepe noktasında müsbət Q2. Onda diagonalların kesişme noktası merkezidir. Bu yükün burada yarattığı intensiflik böyle yönelir. Bu yükün de burada yarattığı intensiflik yani merkezde birbirine eksen. Bunlar modulca beraber olduğuna ve vektörleri yani intensif vektörü istikamet çemi noktada birbirine eksene yöneldiğinden ebez değerisi sıfır olacak. Yani o spin numaralı testin cevabı C variantı. Sonra bakalım 32 numaralı teste. Hı. 32'ni buraya yazar. Şekil çekerek burada. Burada müsbet yüktü. Burada da müsbet Q2. Yani Q1. Burada Q2. O noktasında Q1 beraber Q2 yani modulca bu yükler beraberdi ve olan mesafelerde beraber o noktasından burada R2, R1 bunlar beraberdi. O noktasında yüklerin yarattığı yakın sahne intensif vektörü hangi istikamette yöneler? O noktasında her yükün yarattığı intensif vektörü özünden kenara çıkacak. Niye? Bunlar müsbet yükler olduğuna göre. Bunlar üzerinde biz paralelogram kursak, onda əvəzləyicisi belə yönelecek. Bu da 4 istiqamətidir göstərir şekilde. Onda olacak 32 A variantı. Sonra 33 nömrəli testə baxaq. 33 nömrəli testdə izahı eynən bu test kimidir. Şekilde izahat vereceğim ben ona. Yani her ikisi mənfidir. Her ikisi mənfidirsə o nöqtəsində onların yarattığı intensif vektör özlerine doğru yöneləcək. Bunlar üzerinde paralelogram kursaq, əvəzləyicisi belə olar. Yani bir istiqamətində. 33 nömrəli testin cevabı da Y variantı. 34 nömrəli testə baxaq. Burada deməli tərəf kvadrat verilib. Yani kvadrat çəkək biz de. A B C nöqtələri. Burada deməli müsbət Q yükü yerləşdirilib. Tərəfi de kvadratın A'ya bərabərdir. Onda biz riyaziyyatdan bilirik ki A, bu məsafə kvadratın diaqonalıdır. Kvadratın diagonalı tərəfiyle A kökdə 2 düsturundan hesablanır. Tərəfi A olan kvadratın bir tepesinde nöqtəvi müsbət Q2'yi yerleşir. Kvadratın A, B ve C tepelerinde sahanın intensivliğini müqayisə edin. Yani nöqtəvi yük bu nöqtələrdə yarattığı intensivliklerine bakmalıyıq. Y, A beraber K, Q bölünsün R kvadrat. R bizde burada A'dır. Yani A kvadrat. B noktasında yine K, Q bölünsün A kvadrat. Bu intensiflikle beraber oldu mu? Şimdi C noktasında ise
Y, C nokta K, Q. Yani R kvadrat, R burada A kökteydi, kvadratı olacak 2 A kvadrat. Bunlar demek Y Y A beraberdir Y B düzlerden görürsünüz. Ama burada ise iki defa azdı. Bu da beraberdir 2 Y C yazmayla. Bu yazılış C noktasında yükün yarattığı incesinin A ve B noktalar yarattığı incesinden iki defa küçük olduğunu gösterir. 34 numaralı testin variantını biz gördük demeli Y variantı. İndi baxaq biz növbəti 35 nömrəli testə. Demək, intensivlik verilib. İntensivlik 2 vurusu 10 üstü 4 volt bölünsün metron bir cins elektrostatik sahədə 3 tamında 2 vurusu 10 üstü mənfi 10 newton qüvvə təsir edən tozcuğun neçə artıq elektronu vardır. Əvvəlcə biz F bərabər QY düsturundan Q-ni tapaq. Q bərabərdir F bölünsün Y. Buradan F bizə verilib 3 tam 10'da 2 vurulsun 10 üstü mənfi 10 newton. Bu tip məsələ mütləq vahidlərə baxmaq lazımdır. Sonra intensivlikdir 2 vurulsun 10 üstü mənfi 4. Buradan da 3 tam 10'dakini 2'ye bölsək deməli 1 tam 10'da 6 vurulsun 10 üstü mənfi 6 olar. Burada 10 üstü 4 üzülsün. Burada 10 üstü 4 müsbətdir. Mənfi yazmışam. Onda bu 10 üstü mənfi 14 olar. Mənfi 14. İndi digər tərəfdən Q bərabər NY düsturunu bilirik. N demək artıq və ya əksik elektronların sayıdır. Bizdən də onu soruşur. Neçə artıq elektronu olduğunu. N bərabərdir. Q bölünsün Y düsturuna müraciət edirik. Q'nin yerine buradan taptığımız 1 tam 6 vurusu 10 üstü mənfi 14 yazırıq. Y'de bize verilib elektronun yükü 1 tam 6 vurusu 10 üstü mənfi 19. 1 tam 6'lar ixtisar getdi. 10 üstü mənfi 14. Üstte gələ çevirirlər 19. O da 10 üstü 5 olar ki doğru cevap A variantı deməli 35 nömrəli testdə. 36 nömrəli testə baxaq. İntensivlik 50 volt bölünsün metr olan bir cins elektrostatik sahədə yükü 0,4 nanokulon olan elektriklənmiş kürə tarazlıq vəziyyətindədir. Kürənin kütləsini hesablayın. J-də verilib. F bərabərdir M J eyni zamanda F əvəzləyici olduğundan F'in yerine biz Q Y yazabilirik. Buradan da M J oldu mu? Bizden de M'i soruşur test tapşırığında. M bərabərdir Q Y bölünsün J. Şimdi testte verilenleri yazaq. Q bizə verilib 0 tam 10'da 4 nanokulon 10 üstü mənfi 9 deməkdir. Y bizə verilib 50. J-də verilib 10. Buradan 10 ilə 50-ni ixtisar burada 5. 5-i 0 tam 4-də 2. 2 vurulsun 10 üstü mənfi 9. 2 vurulsun 10 üstü mənfi 9. O da C variantında. 36'ya da baktık. ...37 nömrəli testə baxaq. Vakumda bir nanokulon nöqtəvi yükün yarattığı elektrik sahəsinin ondan 0,2 metr məsafədəki nöqtədə intensivliyini hesablayın. Yəni nöqtəvi yükdən gedir söhbət. Y bərabərdir K Q bölsün R kvadratı düzləmir. K bizə verilib 9 vurulsun 10 üstü 9.
Kulon sabitidir, dünyevi sabitti diyebilirik. Yük bize belli bir nano kulon, bir yazmaya ihtiyacı yok, nano 10 üstü menfi 9 dedik. Sonra bir de bize eğer verilip 0,2 metre, 0,2'nin kvadratı. O da beraberdir. 10 üstü 9, 10 üstü menfi 9, 10 üstü 0 eller, o da 1 demektir. Yani 9 bölünsün, 0,2'nin kvadratı 1, 0,4 kimi yazabilir. Ondan sonra 0,2'ni 2 yani 5'te 1 kvadratı 25'te 1 eller. O da 9 vurulsun 25. 9 ve 5 45 225. Yani doğru cevap 225 volt bölünsün metre ise onu da görürük Y variantında. Devam edelim. Növbəti testler yani 38'den başa 42 kimi nəzəri sənə bağlı olanları izahat vermirəm. 42 nömrəli testə baxaq. A nöqtəsində yekun elektrik sahəsinin intensiv modulu nəyə bərabərdir? Bayaqki testlərin birində də buna izahat vermişdik. Deməli, yüklər modulca bərabər, işarətcə eyni, məsafə də eyni olduğundan A nöqtəsindən. A nöqtəsində onların yaratdığı intensivliklər bir-birinin əksinə bir düz xətrə yönəldiyindən əvəzləyicisi sıfır olacaq. Yəni, 42 nömrəli testin cevabı B variantı. Yani onu göstermek ise A nöqtəsində onların yarattığı intensivlikler bir-birinin əksinə belə yönelir ve modulculuğu beraber olduğundan bu deyək ki Y2'dir, bu Y1'dir, onda Y intensiv beraberdir, Y1 çıxılsın, Y2 o da beraber sıfır olur. Yani 42 nömrəli testin cevabı dedik ki B variantı. 43 buna uyğundur. 44 nömrəli testə baxaq. Yəni Y intensivliyin R-dən məsafədən asılıq diaqramı verilib. Bunu fizika testlərinin izahını başlayan gündən qeyd edirəm ki, bu tip testlərlə, yəni nəzərin keçəndə abituriyentlərə deyirəm ki, birini başa düşdünsə, hamısını başa düşmüsən demək. Birini başa düşmədinsə, demək ilin sonuna kimi əziyyət çəkirsən. Ona görə hələ birincidən onu öyrənməyə çalışmaq lazım. Mexaniki bölüm izahatlar verəndə iki üsuna izahat vermişdim. Həm ədəd qoymaqla yerinə, həm də şifahi. İndi mən şifahi eləyəcəm onu. Demək, sual belə qoyulub, nöqtəvi yükün elektrik sahəsinin intensivliyinin məsafədən asılıq deyən hansı nöqtə mühitin dielektrik nüfuzunun ən böyük qiyməti uyğundur? Təbii ki, birinci düz sürü bilməlisiniz, nöqtəvi yükün bir cins sahədə elektrik sahəsinin intensivlik düzdürü. Epsilon R kvadrat. Buradan epsilon dielektrik nüfuzunu tapsaq, K vurulsun Q bölünsün, Y vurulsun R kvadrat. Şifahi deyərkən, yəni ədəd qoyubun, şifahi deyil əslində, izahat verirəm, düsturlar yazıram. Buradan da riyazi tərəfdə, fiziki tərəfi qutardı, düstur yazdım. İndi dielektrik nüfuzu mütənasibdir, deməli, bir bölünsün, Y vurulsun R kvadratına. Yəni, hasili ilə tərs mütənasibdir. Bizdən burada ən böyük qiyməti soruşursa, bu Y və R-in hər ikisinin kiçik olduğu nöqtə bu test tapşırığının cavabı olacaq. Hər ikisinin kiçik olduğu nöqtə bir nöqtəsidir. O da A variantında 44 nömrəli testin cavabı A olacaq. 45 də buna uyğun izahat vermirik. 46 yükləri Q2 bərabər 2Q1, kütlələri M2 bərabər M1 bölünsün 2 olan 2, yüklü zərəc bir-birlə qarşıqı təsirdədir. Zərəciklərin təcrübələrə hansı münasibət doğrudur? Zərəciklə, Newton ikinci qanundan bilirik ki, təcrüb kütlə ilə tərs mütənasibdir. Ona görə də
M2 beraberdir M1 bölünsün 2'den M1 beraber 2 M2 yazırıq ve A1 bölünsün A2 beraberdir M2 bölünsün M1 olduğundan M2 yazaq oldu ki M1'in yerine 2 M2 yazsaq bu olacaq 2'də 1. Yəni A2 beraberdir 2 A1. A2 beraberdir 2 A1 görürük. A variantı demək 46 nömrəli testin cavabı A variantı. 47 buna uyğun olduğuna 48'e baxaq. A nöqtəsində nöqtəvi yüklərin yarattığı elektrik sahəsinin yekun intensivini soruşur. Şəklini çəkək. Və bu yüklərin hər ikisi mənfidir. A nöqtəsi gördüyünüz kimi sağdayı yükə daha yaxındır. Deməli, nöqtə yükə nə qədər yaxındırsa, həmin nöqtədə onun yaratdığı intensivlik daha böyükdür. Və A nöqtəsində mənfi 2Q yükünün yaratdığı intensiv vektoru özünə tərəf yönəlir. Bu mənfi 2Q-nün, yəni soldayı yükün yaratdığı intensivlik isə özünə tərəf belə və bunu Y2 adlandıraq, bunu Y1 adlandıraq. Fikir verdinizsə, mən uzunluqda da biraz fərq qoymuşam. Deməli, A nöqtəsi bu sağdayı yükə daha yaxın olduğundan onun burada yarattığı intensivlik daha böyükdür. O da vektor şəklində də özünü göstərməlidir. Bu daha uzundur. Bunların əvəzləyicisi, bax, indi çəkdiyim əvəzləyicisi olacaq. Bax, bu əvəzləyicisi də onların. Deməli, bizə deyir, necə yönəlir? Həmin A nöqtəsində sağa yönəlməlidir. Deməli, 48 D variantı. 50 nömrəli testə baxaq. Müstəvi kondensatorun lövhələri arasında daxil olan elektronun hərəkət trayektoriyası hansıdır? Lövhələrin biri müsbətdir, biri mənfi yüklənir. Mənfi yüklü zərəcik sahəyə daxil olanda və sürətlə onda bu təbii ki müsbət yükləmiş lövhə tərəfindən cəzb olunacaq. Ona görə də trayektoriyası belə olacaq, yəni iki istiqamətində olacaq. O da cavab 50-də A variantı olur. 51 buna uyğun, 52 şifahi, 53-ə baxaq. Şəkli çəkək burada da. A nöqtəsi. Bu müsbət Q yükü. Bir. B nöqtəsi. Deməli. Nöqtəvi müsbət Q yükünün A nöqtəsində yarattığı elektrik sahəsinin intensiv modulu Y'dir. B nöqtəsində elektrik sahəsinin intensiv modulu nəyə bərabərdir və bölgələr arasındakı məsafə də eynidir. İndi nöqtəvi Q yükünün, müsbət Q yükünün A nöqtəsində yarattığı intensivlik düsturunu yazaq. K, Q bölünsün R kvadratıdır. Bu da 4 vahid olduğundan 4-ün kvadratı 16 yazırıq. İndi B nöqtəsində hesablayaq. B nöqtəsində Y, B bərabərdir. Həmin yük tərəfindən yaradılır. İndi məsafə 2-dir. Kvadratı 4. Biz bunu həm 4-ə vuraq, həm də 4-ə bölək. Onda alınacaq K, Q bölünsün 16 vurulsun 4. K, Q bölünsün 16 Y-yə bərabər olduğundan onda bu olacaq 4-Y. Yəni 53-də doğru cavab D variantı. 54 nömrəli testə baxaq. Bu testi düzgün yazan uşaq deməli nəzəri sən yaxşı öyrəndin demək. Sual belədir. Açar sözlərdən hansı ardıcılıqla istifadə etməklə mətni tamamlamaq olar?
Açar sözler bunlardır. Yükten harice doğru, intensivlik, sınav yükü, yüke doğru. İndi metni oxuyaq. Nöqtəvi yükün verilmiş nöqtədə yarattığı elektrik sahasının intensivliyi, mən əvvəlcə qoydum mən bura 2. İntensivliyi, modul yükün miqdarı ilə düz, yükdən olan məsafənin kvadratı tərs mütənasibdir. Elektrik sahasının intensivliyi bu sahəyə gətirilən sınaq yükündən aslı deyil. Sınaq yükündən aslı deyil. Sahəni yaradan nöqtəvi yük müsbətdirsə, elektrik sahəsi intensiv vektoru sahənin istənilən nöqtəsində nöqtəvi yüklə sahənin baxılan nöqtəsini birləşdirən xətt boyunca yükdən xaricə doğru, mənfidirsə yükə doğru yönəlir. Deməli, 2, 3, 1, 4 bunu görürük biz A variantında. Çox gözəl testi, yəni nəzəri hissəni yaxşı öyrənmək üçün. Baxaq 55 nömrəli testdə. Bu şəkli mənə çəkməyə ehtiyac yoxdur. Üzərində izahat verəcəm. İki kürəcin A nöqtəsində yaratdığı elektrik sahəsinin yekun intensivliyi Y-dir. Kürəciklərin yüklərinin işarələrini müəyyən edin. Deməli, bu Q1 və Q2 yükünün A nöqtəsi yarattığı yükün sahə intensivliyi belə yönəlibsə, fikir verin, bu belə olsa, baxın, bu belə yönəlmiş olsa, bunlar üzərində qurduğumuz poliqramın diaqonalı belə olacaq. Və poliqram qaydasına Y1 və Y2 vektor əvəzləyicisinin tapılması qaydası. İndi bu belə yönəlməsi üçün 54-də oxuduğumuz nəzəri hissəni tətbiq eləyək. Bu yük müsbətdir Q1. Q2 isə mənfidir. Mənfi olanda Q2 yükünün A nöqtəsi yaratdığı intensivliyi özünə doğru yönəlirmi? Q1 müsbətdirsə A nöqtəsi yaratdığı yükün intensivlik belə yönəlir. Yükün yox, A nöqtəsi yaratdığı intensivlik belə yönəlir. Yəni özündən xaricə doğru yönəlir. Onda bunlar üzərində qurduğumuz poliqramın diaqonalı belə olacaq. Deməli, Q1 müsbət, Q2 mənfi, onu da görürük biz C variantında. 55 C variantı. Sonra 56 nömrəli testə baxaq. A nöqtəsində nöqtəvi yüklərin yaratdığı elektrik sahəsinin yekun intensivliyi hansı istiqamətdə yönəlmişdir? Buna uyğun bayaq izahat vermişdim, yenə izahat verək. Deməli, yenə yükün işarələri eynidir və eynidirsə, 54 nömrəli mətindən gördüyümüz kimi, A nöqtəsində bu yüklərin yaratdığı intensivliyi özünə doğru yönəlir. Bu, soldayı yükdən A nöqtəsi uzaq olduğu üçün onun vektorunun uzunluğu biraz balaca olacaq, qısa. Bu, biraz uzun. Çünki yükün yaxında intensivlik daha böyük olur. Onda əvəzləyicisi A nöqtəsində sağa doğru yönələcək. Yəni, D variantı. 56 nömrəli testin cavabı D variantı. 57-dir təbii ki, buna uyğun olacaq. 57-58-dən birinə izahat verim. 58-ə izahat verim. A nöqtəsində Q1 yükün yaratdığı sahənin intensiv modul Y olarsa, bu yüklərin həmin nöqtədə yaratdıqları yekun sahənin intensiv modulunu tapın, deyil. İndi, Q1 yükünün A nöqtəsində yaratdığı intensivlik Y1 bərabərdir. K vurulsun Q bölünsün R kvadratıdır. Yükü də Q-yə bərabər. Üzr istəyirəm, yükü 2Q-yə bərabər. 2KQ olacaq. Həmin A nöqtəsində ikinci yükün yaratdığı intensivlik isə yükü 8 olduğundan 8KQ məsafə, yəni R kvadratı. Onda deməli, şifahi də eləmək olardı testafı. Məsafə eynidir. Bayaqki testlərin birində dedik ki, intensivlik Q ilə düz mütənasibdir. Bunun yükü 2-dir. İkincinin yükü 8-dir. 8 bölünsün 2 bərabərdir 4. Onda
A nüktesinde 8 Q3'ün yarattığı intensiflik şekli mesafe eğin olduğundan 4 defa bir bölüklenen bir nükte yarattığı yakın sahanın intensifliği. Ha. Yani burada başka. Bundan başka demek. Bu 8'di. O birisi 2 değil mi? A nüktesinde yarattığı. Şimdi bu şekli çekmek lazımmış. A nöqtəsi hər ikisinin bərabər uzaqlıqdadır. 8 Q nə bir intensivliyi deməli? A nöqtəsində bu 8 Q 2 Q-dür. Bunu yaratdığı intensivlik 2 vahid kimi göstərək onda 8 Q-nün həmin nöqtədə yaratdığı intensivlik belə olsun. Yani intensivliğin modunu soruşur. Defa ne soruşmuyor? Demek birbirinin eksine yönelip demek bu Y1'di. Bu Y2'di. Yekun sayı intensivliği Y beraberdir. Y1 çıkılsın. Y2. Yani 2 çıkılsın 8 beraberdir 6. 6'ya beraber de sola sağa demir 6 y olacak. Ben bu demir y ise 8 2 4 evezleyicisi demeli 8 6 y olacak demir. 6 y'ni biz gördük 58'de 6 y. Burada bir yanlışa yol verdim deyse. Bak burada 2KQ bölünsün R kvadrat bizde Y ise onda bunu biz böyle yazabilirik. 4 vurulsun 2KQ bölünsün R kvadrat. Bu Y olduğuna onda 4 Y. 8 yok 4 Y. Demek Y2 4 Y. Y1 de bize verilip Y. Onda bunların fərqi belə yazmayaq. Biz onu Y çıxılsın 4Y yazaq. O da bərabər olacaq 3Y. İstiqaməti soruşmur. Sola tərəf yönələrdi. 3Y olacaq. O da Y variantı. Mənə elə gəlir ki, anlaşılır. Çünki həlli burada durur. Bir burada səhv. Əvvəl düzgün yanaşdım. Mən sonra nədənsə geriye adım atmıştım. Nihayet doğrunu tapmışım. Esas mesele izahatı sonuna gider. Size düzgün çatdırmaq. 58 nömrəli testi izahat verdi. İkinci deməli 59 buna uyğundur. 60 nömrəli teste baxaq. Tərəfləri A və 2A olan düz bucaqlının A və B təpələrində nöqtəvi müsbət Q-yükünün elektrik sahası intensifliğine modlar sansı münasibet doğrudur. Y, A beraberdir. K, Q, A nöqtəsinde bu mesafe bura 2A'dır. B nöqtəsinde ise Pifagor teoremindən tapırıq bunu. Kök altında katin bura A'dırsa burada A'dır. Onda 2A'lık 4A kvadratı. Üstte gel A kvadratı. Q burada 4A kvadratı olur. B nöqtəsində isə Y, B bərabərdir. K, Q. Burada məsafə kök altında 5A kvadratıdır mı? Onu da kvadrata yüksəltsək olacaq 5A kvadratı. Bizdən intensivliklərin modları hansı münasibət doğrudur deyir. Y, A bölünsün Y, B bərabərdir. H, Q, 4, A kvadrat. Ters de vurmaya getirsek 5, A kvadratı, H, Q. İxtisarlar gedirilirsin. Burada 4'de 5 kalır. Onda buradan da Y, A beraberdir. 4'de 5, Y, B olacak ki doğru cevap C variantı. 60 nömrəli testi demeli C variantı. 61
buna uygundur. Onu yazmayaq. Baxaq, növbəti test tapşırığı hansını olacaq. Burada 62, 63 eynidir. 63'ə izahat verək. İki, üç, dört, beş, altı vahiddi. Biz iki, üç, bu şekil düz olmadı. Yani burada bir, iki, üç, üçte Q yazılı. Burada şekli tezden çekin. Biraz səliqəli olsun. Qədər həmişə deyirəm, dəqiq fənn müəllimlərinin qədər səliqəli olması vacib deyil. Burada deməli 4 müsbət 4 Q yerləşdirilib. Sonra bura 1 yazaq, bura 2 yazaq. Burada məsafələr bərabərdir. O da bir zamanı götürəndə vahid onda səliqəsiz görünürdü. Ona görə mən şəkli təzdən çəkdim. Nöqtəvi Q0 yükünü hansı nöqtədə yerləşmək lazımdır ki, o tarazlıqda olsun? O yük elə məsafədə yerləşməlidir ki, həmin nöqtədə intensivlik 0 olsun. Deməli, bu iki yükün hər hansı bir nöqtədə yaratdığı yekun sahə intensivi 0 olarsa, həmin nöqtədə yükü qoyduqda o tarazlıqda olacaq. Deməli, Y1 bərabərdir Y2 düşünürük. Yəni, K, Q, 1, R1-in kvadratı bərabərdir. K, Q2 bölünsün R2-in kvadratı. Bunlar bərabər olduğu nöqtədə həmin yükü yerləşə tarazlıqda qalacaq. İndi burada K'lar ixtisar gedir, onları ataq. Sonra Q1 bizdə 4 Q'dür. R1-in kvadratı bərabərdir. Digər isə elə Q'dür. Q bölsün R2-nin kvadratı. Q'lər ixtisar getdi. Hər iki tərəfdən kvadrat kök alsaq, 2 bölsün R1-in, R1 daha kvadratı getdi. Bərabər 1 bölsün R2. Buradan da R1 bərabər 2 R2 olacaq. İndi bu nöqtə 2 nöqtəsidir. Bunu necə tapdıq? Əslində riyaziyyat bunu göstərir. R1 bərabər 2 R2. Yəni, digər tərəfdən bax, belə də düşünə bilərik. 4 Q yük, 4 dəfə böyükdür da bundan. Onda həmin nöqtə bundan uzaqda olmalıdır, Q yükünə yaxın olmalıdır. Çünki bunun yükü miqdarı kiçik olduğundan bunu yaratdığı intensivlik azdır, kiçikdir buna baxan. Ona görə bu yükə yaxın, buna uzaq olmalıdır. Bu R1 bölü 2, R2 də göstərir ki, bu nöqtə 2 nöqtəsidir. Yəni D variantı 63 nömrəli testin cavabı. 64 nömrəli testə baxaq. Damcı kondensatorun lövhələr arasında tarazlıqda olarsa, lövhənin biri mənfi yüklənib, digəri müsbət yüklənib. Buna uyğun test tapşırın, bəlkə elektrik tutumunda da qarşılaşdıq. QM. Sual belə qoydum, damcı kondensat lövhələr arasında tarazlıqda olarsa. Bilirik ki, bu indi nəzəri yanaşaq, sonra cavabları oradan baxaq. Bu yük əgər neytral olarsa, buna elektrik sahəsi təsir göstərməz. Onda buna hansı yük təsir, hansı qüvvə təsir göstərəcək? Mg ağırlıq qüvvəsi. Təkcə Mg ağırlıq qüvvəsi təsir göstərərsə buna, bu qüvvənin təsiri altında bu tarazlıqda olmaz. Demə, bu yük neytral deyil. Ya mənfi yüklənib, ya müsbət. İndi yükün neytral qalması üçün, ümumiyyətlə cismin tarazlıqda qalması üçün ona təsir göstərən qüvvənin əvəzləri sıfır olmalıdır. Burada Mg aşağı yönəlibsə, buna yuxarı yönələn bir qüvvə təsir göstərməlidir. Onda bu zərəcik
Müsbət olarsa deməli, müsbət yazaq buna. Onda bu zərrəcik elektrik daxilində mənfi yük tərəfindən çəkiləcək. Yəni bu yuxarı getməyə çalışacaq. Mənfi lövhə tərəfə. Buna MJ həmin qüvvənin, yəni QY qüvvəsi onu mənfi lövhəyə tərəf aparacaq. Bu yüklər bir-birini tarazlaşdırarsa o tarazlıqda qala bilər. Mənfi olsaydı o müsbət lövhəyə həm MJ aşağı, həm də QY aşağı o tarazlıqda qala bilməzdi. Deməli, yükün işarəsi müsbət olmalıdır. Damcız mən müsbət yükə malikdir. Digər tərəfdən cavablarım 1 deməli doğrudur. Damcı kondensat elektrik sahəsi tərəfindən təsir edən qüvvə ağırlıq qüvvəsinə bərabərdir. Bəli, bu qüvvələr bir-birinə bərabər olarsa o tarazlıqda qalar. 1 ilə 3 doğrudur bu test tapşırığında. 65 nömrəli test də buna uyğundur. Ona izahat vermirəm. Deməli 65 etdim mi? 64 nə eyni dedik. Sonra 66 nömrəli testə baxaq. Nöqtəvi elektrik yükünə 1 sm məsafədə sahənin intensivliyi 8 volt bölünsün metrdir. Bu yükdən 2 sm məsafədə sahənin intensivliyini hesablayın. Hələ belə ilk açıdan deyirik ki, məsafə yükdən uzaqlaşdıqca sahə intensivliyi azalmalıdır. İndi, nöqtəvi yükün intensivlik düsturu Y bərabər K Q bölünsün R kvadrat. İndi, əvvəlcə birinci hal üçün yazaq. 1 bərabərdir. Santimetrinə saxlayacağım məsafəni. Nöqtəvi yükdən demək K Q bölünsün 1, bu da K, Q olardı. Bərabərdir 8 verilib bizə. Və bu bizə verilib. İndi 2 sm məsafədə ikinci hal üçün yük dəyişmir. K, Q, 2 sm kvadratı 4 olacaq. Burada da santimetr, burada da santimetr olduğundan çevirməyə ehtiyac yoxdur. K, Q 8 olduğundan 8 bölünsün 4 bərabərdir 2 olacaq. Sahənin intensivliyi 2 volt bölünsün metr. Cavab 2. 67 buna uyğundur. 69-70 eynidir. 70 sonuncu test olduğundan 70'e izahat verək. Koordinat başlanğıcında yerləşən nöqtəvi Q0 yükünün B nöqtəsində yaratdığı elektrostatik sahənin intensiv modulu Y, B bərabər 25 volt bölünsün metrdir. Bu yükün A nöqtəsində yaratdığı elektrostatik sahənin intensiv modulunu soruşur. Nedir? B nöqtəsində biz şəkili sxematik çəkim. Bu O nöqtəsində Q0 yükü yerləşib. 1, 2, 3, 1, 2. Deməli, burada B nöqtəsidir. Onda B nöqtəsində qədər məsafə bura 2 vahiddir, bura 3 vahid. Burada düz bucaqlı 3 alınır. Bu R məsafəsi, RB deyək buna. RB məsafəsi bərabərdir kök altında 9 üstə gəl 4, yəni kvadrat yayında 13. Bizə də B nöqtəsindəki intensivlik verilib. Y, B bərabərdir 25, o da bərabərdir K, Q, 0 bölünsün 13. Buradan da yaza bilər K, Q, 0 bərabər 25 vurulsun 13. Belə saxlayaq bunu. İndi, bizdən A nöqtəsi intensiv. A nöqtəsi isə buradadır. Bura 2 vahid,
Bura bir vahiddir. Eğer A'nı tapaq biz, eğer A mesafesi beraberdir, 1, 2 düz vahlı üçgen katetleri, 1 üstüne 2'nin kvadratı 4, kvadrat kök altında 5. Onda A nöqtəsinin intensiv düsturunu K, Q, 0, R kvadratı bu 5 olacaq. Bu da bərabərdir. K, Q, 0, 25 vurusun 13'dür. 5, 5 ilə 25 yıxsa 5, 5, 13 ilə 65 volt bölünsün metr olacaq. Doğru cavab deməli 65. Növbəti testlərin izahında görüşənə dək özünüzə yaxşı baxın, abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.